Görənlərin diqqətini çəkən bu şəxs Şəmkir rayon sakinidir. Çiyininə aldığı üç rəngli bayrağımızla Şəmkir rayonundan yola çıxan 35 yaşlı Səyyar Musayev magistral yolla üzü Bakıya doğru gedir. Şəmkirdən paytaxta qədər olan 410 kilometrlik məsafəni qət etməyi planlaşdıran Səyyar Musayevin bir arzusu da var. O, ümumilikdə 8 gün boyunca piyada yol getməklə 20 yanvar şəhidlərinin 30-cu ildə önümü günü Şəhidlər xiyabanına çatmağı arzulayır. Səyyar Musayev artıq yolun bir hissəsini arxada qoyaraq Goranboy rayonuna çatıb. Əməkdaşımızla söhbətləşən Səyyar Musayev gecələr bir neçə saat istirahət etməklə yola davam etdiyini bildirib. Hesabımızda götürmüş ki, ayın 20-sinə kimi inşallah 12-si gün çıxmışam. 20-sinə gün inşallah 20-si günü orada olmalıyam. 20-si günü saat 11-də, 12-də. Səyyar Musayev paytaxtda piyada getməyinin məqsədini Şəhidlər xiyabanının müqəddəsliyinə diqqət çəkmək olduğunu deyir. Onu yolda görənlər isə çay və yemək təklif etməklə yanaşı onunla şəkil də çəkdirirlər. Gecə yol qıraqlarında kim üzümüzə xoş baxırsa sağ olsunlar. İnşallah belə dayanırıq, 3 saat, 4 saat belə istirahat edirik. Səhər saatlarından saat 4-5-in yarısıza yolumuza başlayırıq. Yorulmadan yoluna davam edən Səyyar Musayev yanvarın 20-si səhər saatlarında Şəhidlər xiyabanına çatmağı planlaşdırır. Rahim İbrahimoğlu, Baku TV.